Cəbili Rahim Elbrusoğlu 2015-ci ilin iyulunda hərbi xidmətə yollanır. Tövsan qəsəbəsində yerləşən hərbi hissənin təlim-tərbiyə üzrə komandir müavini zabit Elbrus Həsənov ilk gündən əskərlə münasibətini tənzimləyə bilmir və əskəri alçaldaraq təzyiq etməyə başlayır. Həmişə oturub-durub uşaq deyirdi ki, zampalit məni təqqir eləyir, mənə nalayiq sözlər deyir, gedir-gəlir məni sirkəliyir, vurur, əsəbləşdirir. Nalayiq sözlər deyir. 3 gün bu xəstələnməmişdən qabaq zəng elədi ki, bezmişəm, ya onu öldürəcəm, ya özümə. Biz də daha evdə nənəsi ilə dedik, zərər yoxdur, 2 ayın qalıb. Ciddiyim mə, zərər yoxdur, qoy nə eləyir eləsin. Zampalit bu uşağın. Əsəbləşdirirdi, işləndirirdi, nə bilim, vururdu. Hansı zabit əskərə nalayiq sözlərlə söz deyir? Hansı zabit deyir ki, asılmışsan ipdən, bir də mənim əlimdəsən. Vuracam, düşərsən. Vırdı da, düşdü də. Zabit və əskər arasında olan gərgin münasibətin sonu əskərin ölümü ilə nəticələnir. Əskərin anası iddia edir ki, oğlu zabit tərəfindən vurulur və beyninə qan sızır. Dərhal əskəri mülki xəstəxanaya, sonra isə hərbi xəstəxanaya aparsalar da onun həyatını xilas edə bilmirlər. Gecə komandir zəng elədi ki, heç demirdi bizə, naryatdan çıxıb, gəlib sıraya düzlənməyə, birdən deyir, qışqırıq gəldi ki, uşaq axdı getdi. Gecə bizə zəng elədi, komandir ki, gəlin, pisdir. Mən də zəng elədim dayısına, biz buradan gedincə dayısı getdi ora. Getdik, biz də getdik, çatdıq, getdik, gec çatmışıq, gec aparıblar. Siftə aparıblar mülki xəstəxanaya, sonra aparıblar hərbiyə. Hərbidən də aparıblar, nə bilim, hansı xəstəxanaya, nevroloji xəstəxanaya aparıblar. Oradan ora gəzdiriblər, oradan ora. Bunların, mən taxsırkar ancaq zabiti gördüm. Əskər anasının ölkə başçısından və Mehriban xanımdan bir istəyi var. Oğlu Cəbilinin qanı yerdə qalmasın və zabit Elbrus Həsənov cəzalandırılsın. Mehriban xanımla, prezidentimizdən xahiş edirəm, əskərin qanını yerdə qoymayın. Bunun qanı yerdə qalsın, neçə belə əskərləri hamısını elə eləyəcəklər. Bizim Azərbaycan zabitləri heç bir əskərə yaxşı baxmır. Yalandan çəkiliş aparırlar, yalandan deyirlər. 2 ay qalmış, niyə buna nəfsə oldu? 14 ayda heç nə olmadı, elə bu 2 ayda oldu. O uşaqda yalandan həkimlər də yalan deyirlər, anadan gəlmə deyirlər. Heç nə yox idi o uşaqda. Anadan gəlmə olsaydı, yenə hərbinin günahıdır. Niyə aparmışdılar? Nə tər yoxlamışdılar, onu aparmışdılar. Mən onlara elə uşaq verməmişdim. Xahiş edirəm, mənim uşağımın qanı yerdə qalmaz. Nə qədər ki, ordumuzda Elbrus kimi zabitlər var, Cəbili kimi vətən uğrunda canından keçməyə hazır olan oğullarımız bir heç uğruna öləcək. Thank you.